Ermənistanda parlamentin növbədən kənar seçkilərin keçirilməsini əngəlləyən qanunu qəbul etməsi ilə ölkə yenidən xaosa sürüklənib. Siyasi şərhçilər deyir ki, Ermənistanın baş naziri Nikol Paşinyan baş verənləri əks inqilab cəhdi kimi dəyərləndirdi və bu prosesə dəstək verən nazirlər işdən uzaqlaşdırıldı. Bu, bunu çevriliş kimi, kontr revolusiya kimi elan etdi. İndi cəmaatı küçəyə töküb və nəzər alınsa ki, o iki partiya, daşnaqlar və o çiçəklənən Ermənistanın partiyalarda o reqlamenti dəyişikliklərə dəstək vermişdilər. Bunlar da kontr revolusiya elan edərək işdən qovub. Bu, indi əslində küçənin təzqiqi ilə parlamentin buraxılmasın və yeni seçkilərin elan olunması ancaq hakimiyyəti əlində saxlamaq şərti ilə istəyir. Konkret olaraq indi hakimiyyət böhranı var Ermənistanda. Politoloq Mübariz Əhmədoğlu isə deyir ki, Ermənistanda yaşananlar Nikol Paşinyanın rəqiblərinin cavab reaksiyasıdır. Yerevan şəhər mer seçkilərində Nikol Paşinyan çəkilən Ermənistan partiyasının bir neçə üzvünü həbs elətdirdi, onlara qarşı deyək ki, cinayət işi açdırdı. Daşnaqüstün partiyası ümumiyyətlə başını belə də mümkün səngərdən yuxarıya qaldıra bilmədi. Yəni, indi belə vəziyyətdə bu iki partiya əvvəzdən bəlli idi ki, Ermənistanın daxında onsuz da gövrək olan vəziyyəti siyasi böhrana çevirəcəklər və siyasi böhrana da çevirdilər. Yəni, bu ilə əvvəldən baş verən proseslərin davamı idi. İndi də yəni, belə bir məntiqi nəticəyə gətirib çıxarmalı idi. Siyasi şərhçilər deyir ki, güc nazirləri Paşinyana tabi olduğu və o, küçə aksiyalarını idarə etdiyi müddətdə üstünlük baş nazirin tərəfində olacaq. Amma bununla belə, hazırki parlamentlə mübarizənin asan keçməyəcəyi də aydındır. Ülviyə Zülfüqar, Şamo İsmayılov, Vüqar Məmmədov, ATV Xəbər.